olacağız. Və hər birimizi düşündürən mövzulardan biri, işçilərdən məcburi dövlət sosial sığorta haqqının tutulmasına dair dəyişikliklər ola bilər. Layihə müzakirə mərhələsindədir. Hazırda 200 manata qədər maaş alan şəxslərdə sosial sığorta haqqı üçün gəlirdən 3%, işə götürənlərdən 22% tutulur. Monitor üzərindən də göründüyü kimi aylıq gəlir 200 manata dək olanlar sığorta olunan 3% ödəyir, bunu hər birimiz bilirik. Sığorta edənlər, yəni sahibkarlar isə 22% civarında ödəyirlər. Və sığorta haqqı 6 manat plus 200 manatdan da yuxarı olanların da ödəmə haqqları var. Aylıq gəlir 200 manatdan çox olanlar. Sığorta olunanlar nə qədər ödəyir? 6 manat plus 200 manatdan çox olan hissənin 10%. Və sığorta edən nə qədər ödəniş edir? 44 manat plus 200 manatdan çox hissənin 15% qədər hesablanır. Ümumiyyətlə, bunun anlamı nədir? Reallaşacaqmı? Bu, hər bir işçiyə necə təsir göstərə bilər? İşçilərin gəlirlərindən sosial ödənişlər üçün nəzərdə tutulan və təklif edilən yeni qaydalar diferensial yanaşmanı özündə etiv edir. Nəzərə alsaq ki, əvvəllər daha çox konkret rəqəmlərdən istifadə olunduğu üçün artıq diferensial yanaşmadan istifadənin həyata keçirilməsi nəzərdə tutulur. Burada əsas məqsəd ondan ibarətdir ki, bir tərəfdən gəlirlərə uyğun olaraq sosial haqların məbləği müəyyənləşsin. Bu zaman təbii ki, az gəlir olan vətəndaşlarımızdan tutulan sosial haqlar nisbətən daha az olacaq və nisbətən daha çox gəlir olan vətəndaşlarımız isə faiz nisbəti tətbiq olunduğu üçün onların təbii ki, ödənişləri nisbətən daha çox olacaq. Bu bir tərəfdən vətəndaşlarımızın, xüsusən gəlir əldə edən vətəndaşlarımızın gəlirlərinə uyğun olaraq sosial haqq məbləğlərinin müəyyənləşdirilməsinə imkan verəcək. Digər tərəfdən isə təbii ki, bu büdcə daxil olmalara baxımından vacib.